Əslində təəssüf edici bir halda təbii ki, amma müharibənin olduğu bir regionda və qarşılıqlı olaraq bilirsiniz ki, bu cür hallarla rastlaşılır həmin ölkələrin hücuma keçən ölkələrdə. Çox təəssüflər edirəm təbii ki, burada günahsız insanlar var kifayət qədər. Zaten böyük güclərin mübarizəsində ən çox əziyyət çəkən tərəf də məhz günahsız dinc insanlar olur. Buna təəssüf etməmək mümkün deyil əslində. Bilirsiniz ki, həm də orada İranın səfiri də belə pejdən partlayış nəticəsində gözünün biri çıxıb demək olar ki, görmür, biri xəsarət alıb. Amma ümumi götürəndə bu məsələ ilə bağlı həmin pejdlərin də bilirsiniz ki, istehsalatında Tayvan günahlandırılır ki, Tayvandan sifariş veriblər bu pejdləri. Amerika Birləşmiş Ştatları özü-özə qeyd etdiyimiz kimi Pentaqon vurğulayıb ki, bizim hər hansısa bir demək əməkdaşlığımız yoxdur bu istiqamətdə, bu terrorda. Amma ümumi götürəndə də qeyd edib ki, İsrail tərəfi də özünü müdafiə istiqamətində istədiyi addımı ata bilər. Təbii ki, xoş deyil, həqiqətən də. Mən yadıma salaram 44 günlük savaşda dinc əhalimizə qarşı hansı terror əməliyyatları törətmişlər. Bilirsiniz ki, ümumiyyətlə cəbhə yanı olmayan şəhərlərimiz belə var idi ki, Mingəçevir, Gəncə, bilirsiniz, indi Bərdə, Tərtər, bunlar cəbhəyə yaxın olan şəhərlərimiz idi. Amma Ermənistan tərəfindən bildiyiniz kimi bax belə bir terror aktlarından üz-üzə qaldıq 44 günlük savaşda. Amma Livan özü bilirsiniz ki, birbaşa deməli cəbhə bölgəsi sayılır, ərazisi sayılır. Təəssüf edirəm ki, böyük dövlətlərin maraqlarından, ucbatından sadəcə olaraq dinc əhali yəni əziyyətlər çəkir. Həm də ümumi götürəndə İsrail savaşı, Fələstin ümumilikdə nəzər salsa, deməli Mossadın, Hizbullahın bir-birinə savaşı, Həmasın hamısını, yəni bu terror təşkilatlarının bir-birlərinin üzərində savaşıdır. Və bu savaşda təəssüf ki, ölkələr son qoymaq istəmir və həmin ölkələr nədənsə ümumilikdə götürəndə öz xalqını düşünməlidir. Ən azından bunu təxliyə etsinlər. Bu milləti, bu xalqı hansısa bir ölkəyə təxliyə etməlidir və yaxud da ki, savaşın olmadığı bir məkandan başqa bir şəhərə köçürmələr etməlidir. Mən həm də biraz da dövlətin özündə günah görürəm bu tərəfdən. Zaten bu biri var ki, bir günün içində hücum başlasın. Bir də var ki, artıq görün nə qədər müddətli həmin ərazilərdə savaş gedir. Təəssüf edirəm sadəcə və düşünürəm ki, dünya dövlətləri bəzən öz maraqları çərçivəsində yanaşırlar və bilirsiniz ki, yeganə olan dövlətlərdir ki, öz maraqlarından çıxış edirlər, xalqlar isə haqqının tərəfində dayanırlar. Necə ki, bizim xalqımız da haqqın tərəfində olub hər zaman, dövlətlər isə sadəcə və sadəcə öz maraqlarını güdür. Və Təmil xanım, çox maraqlıdır ki, 44 günlük savaş dövründə bunu bizə minnət olaraq yer etməyə çalışırlar ki, əgər İsrailin dronları olmasaydı, Azərbaycan Qarabağı geri almazdı və biz də təbii olaraq bildiririk ki, Qarabağı bizim şəhidlərimizin qanı hesabına alınıb, qazilərimizin canı hesabına alınıb. Və maraqlı bir sual yaranır və bunu da mənə tez-tez sual verirlər ki, İsrail həqiqətən də elə bir güclü hərbi, necə deyərlər, sursata malikdirsə, o zaman nə üçün Fələstinlə gedən müharibədə hər zaman uduzur, geri çəkilir, bu cür primitiv, qısa yollara əl atır? Əslində mən bilmirəm o kim bizim qarşımıza qoyur ki, İsrailin dronları olmasaydı və s. və ilaxır. Təbii ki, Azərbaycan öz ordusu hesabına, şəhidlərimizin hər birinin ruhu qarşısında baş əyirəm, öz ordusunun hesabına torpaqlarımızı işğaldan azad etdi və nəinki İsraillə bağlı, başqa-başqa dövlətlərlə də bağlı bu fikirləri səsləndirdilər. Hətta sosial mediyalardan tutmuş kütləvi informasiya vasitələrində belə bir də görürsünüz ki, Rusiyanın adını Rusiya yanlıları belə çəkirlər ki, Rusiyanın belə deyək də səssizliyi olmasaydı biz mübarizədə qazanmazdıq. Ümumi götürəndə bunu etiraf etmək lazımdır ki, Məlahət xanım, nə olmasına nasıl olmayaraq, müsəlmançılıq falan bu məsələləri kənara qoysaq qeyd edək ki, İsrail Azərbaycanla müttəfiq dövlətdir və İsrail Azərbaycana hər zaman Qarabağ məsələsində dəstəkləyib. Mən bir Azərbaycan vətəndaşı olaraqdan bu istiqamətdə İsrailin yanındayım ki, İsrail bizim dostumuzdur, İsrail bizim müttəfiqimizdir. Mən ümumi savaşların tərəfdarı deyiləm. Mən savaşda günahsız dinc insanların öldürülməsini istəmirəm əsla. Təbii ki, bunu istəmirəm. Amma məndən daha çox
O dövlətlər bunu düşünməlidir. Bugün Fələstin, Livan, digər Ərəb dövlətləri də yeri gələndə bunu açıq-aşkar qeyd edirik ki, yardım istiqamətində Amerika Birləşmiş Ştatları da belə götürək, Qərb dövlətləri də kifayət qədər məsələn yardım ayrılandı, milyonlar da həmin dövlətlərə yardım ayrılır. Bir siz yenə də qeyd edirəm, verilişin əvvəlində də çıxış edəndə fikrimi çatdırdım ki, yəni bütün dövlətlər öz maraqlarından yanaşırlar. Hətta savaş gedən dövlətdə hücuma məruz qalan dövlətlərin özü ilk növbədə ən azından xalqını düşünməlidir. Bugün Azərbaycanda baxın, Azərbaycan və Ermənistan savaşında Azərbaycan əlindən gəlini etməyə çalışırdı ki, həmin məsələn döyüş cəbhəyanı bölgələrdə insanları köçürsün və xatırlayırsınızsa 44 günlük savaşda xüsusən cəbhə deməli sərhədlərində yaşayan insanlarımız var idi ki, uşaqlar, qocalar, körpələr hər biri təxliyə olunmuşdu həmin ərazilərdən. Sadəcə olaraq kişilərimiz məsəl üçün çıxmaq istəməyən könüllü şəkildə dedi ki, mən çıxmaq istəmirəm, qalıram burada. Amma Azərbaycan bütün hallarda öz insanını, vətəndaşını düşünərəkdən həmin köçürmələri həyata keçirmişdi. Amma baxın, biz bu dövlətlərə baxırıq, artıq görün nə qədər müddətdir, uzun zamandır ki, həmin ərazilərdə savaş gedir, körpələrin öldürülməsi gedir və mənim çox təsir etdiyim bir məqam var ki, belə deyək də, sosial şəbəkələr, kütləvi informasiya vətəndaşlarının əməkdaşları, daha doğrusu kütləvi informasiya vasitələrinin üzv istəyirəm, əməkdaşları gedirlər, məsəl üçün, Həmas, belə deyək də, Fələstində, Qəzzada, nə bilim, Livanda, bu şəhərlərdə o ağır vəziyyətdə olan insanları çəkib paylaşırlar. Və çox təəssüf edici haldan biri budur ki, həmin videolara baxanda daha çox nəyə fərqinə varsan, bu insanlar sadəcə olaraq özlərinin daha çox bəyənmə qazanmaları, pul para qazanmaları üçün və həmin fotonun reyting qazanması üçün əlindən gələni etməyə çalışır. Yanında oturub uşaq acdır, yaralıdır. Ən azından bir jurnalist onun bir necə izah edeyim sizə, belə insani tərəfindən yanaşıram ki, ən azından bu orada həmin insanın acından ölməsini çəkməkdənsə əlindəki suyunu mu deyim, çörəyini mi deyim, uzada bilər ona. Amma təəssüf ki, insanlıq elə bir pis vəziyyətə gəlib çatıb ki, Çox dünya özür əyilində istəyirəm Tamila xanım. Bütün dövlətlər iqtisadi maraqdan qərarlar verirlər ki, kim güclü bəli. olmalıdır, kimə dəstək olmalıdır. Sıradan bir jurnalistin əlindən nə gəlir ki? Ümumiyyətlə bu sosial Buyurun, şəbəkələr yaranandan insanların çoxu buna qazanc kimi baxır. Üzr istəyirəm, Məlahət xanım, çox üzr istəyirəm. Mən demirəm jurnalist bunu nəsə, hər kəs əgər əlindən gələn, baxın, o belə bir hikayə var idi, bir yanğın baş verir, quşlar dimdiklərində, məsəl üçün, damcı damcı su aparır, tökür, ona sual verir, sənin damcın nəyə lazımdır ki? Yəni, ən azından o düşünür ki, mən əlimdən gələni etməyə çalışıram. Mən jurnalisti günahlandırmıram, orada. Ümumi götürəndə deyirəm ki, bax, çəkilişlər görürük. O çəkilişlərdə dünya dövlətlərinə çatdırılsın, belə götürək də bu problemlər aradan qaldırılması istiqamətində atılan adımlardan daha çox özlərinin reytinglərini hər kəs düşünür. Tamela Bu xan, bu reytinglər bir işti. dünya Bu riyakar dünyadır. çok özür istirəm. Mən İsrail'den, mən Fələstin'den daha çok danışmaqdansa, bakın, 44 günlük savaşta bugün Ukrayna'ya destek veren dünya, Ukrayna'nın yanında dayanan dünya Azerbaycan'ın yanında dayanmamıştı. Fələstin, yine de geliyorum, Melahat Hanım, ola bilər sizin yanaşmanız farklı yanaşma ola bilər. Məni burada hər hansısa bir dövləti müdafiə etməkdə də ittiham etməzlər. Mənim üçün önəmli olan Azərbaycandır. Mənim üçün önəmli olan bugün Tamila xanım, üzr Fələstini istəyirəm. dəstəkləmək, Ermənilər Gəncəyə, Azərbaycanı Mingəçevirə atanda dəstəkləmişdir. çok üzr Bəli. istəyirəm. Ermənilər Gəncəyə, Mingəçevirə bombanı atanda o mülki bizim vətəndaşlarımız var idi. Azərbaycan hakimiyyəti jurnalistlər üçün şərait yaratdı ki, beynəlxalq jurnalistlər üçün gəlsinlər, çəksinlər və dünya ictimaiyyətinə təqdim etsinlər. Biz onlara ekonomik baxımdan və yaxud da onların belə bir marağı var baxımından baxmadıq. Amma bu Evet. günləri söhbət ondan gedir ki, İsrail əlində olan bütün vasitələrdən istifadə eləyir ki, var, deyirlər bir çox siyasətçilər ki, bu müharibəni saxlamaq lazımdır, bu müharibə heç də yaxşıya doğru aparmır. Amma bunun müqabilində bir də görürsən ki, İsrailin başının altından elə bir şey çıxır ki, istər istəməz insan təəccüblənir ki, bu bəşəriyyətə bir, nə bilim, çağırış olmalıdır, sos siqnalı olmalıdır. Siz bu insanları, bəlkə mən pager-i verdim övladımın əlinə. Siz nə düşünürsünüz bu siyasəti yürüdəndə? Siz hansı, nəyi
Mən çox üzr istəyirəm. Burada tamaşaçılar da yazırlar ki, nə vaxtdan pagerlərdən istifadə ediblər? Yəni geri qalmışlıq deyil. Deməli 1996-cı ildə İsrail Kəşfiyyat Xidmətləri Həmasın baş bomba mühəndisi Yahya Ayyaşı cib telefonuna yerləşdirilmiş bomba ilə öldürəndən sonra mobil telefonlardan imtina edilib və qərara gəlib ki, pagerlər çox primitiv bir texnolojidir. Ondan istifadə eləsinlər. Amma bugünkü terror aktı da ona dəlalət eləyir ki, bir neçə gün bundan əvvəl həmin alınmış pagerlərdə tapılıbdır həmin bomba. Biz onlara haqq qazandırmamalıyıq. Çünki söhbət burada insanların ölümündən gedir. Yeni necə deyirlər, texnologiyadan istifadə eləyib. Haqq qazandırmamışam. Nəhayət xanım, üzr istəyirəm. Mən pagerin istifadəsində və belə bir terror əməli törətməkdə heç bir ölkəyə haqq qazandırmamışam. Çox üzr istəyirəm. Yox, jurnalistlərin məsələsinə toxundunuz. Ona görə mən də buna toxundum ki, Təmilə xanım. Olmaz yəni. Jurnalist çəkiliş məsələlərində belə ona gəlib kütləvi informasiya vasitələrinə siz toxunanda mən də əlavə etdim ki, dünya çox riyakarlaşıb. Dünyada insani münasibətdən yaxınlaşaraq. O təbiidir. Dünyada insani münasibət göstəririk biz. Və o 44 günlük savaşda biz çox gözəl gördük ki, kim hansı dövləti dəstəkləyir və nə üçün dəstəkləyir. Dəstəkləməkdə sadəcə bütün dövlətlərin öz maraqları var. Bugün təəssüflər olsun ki, qardaş qardaşa belə bir dəfə çörəyi pulsuz verir, öz mağazası varsa. İkinci dəfə pulsuz heç kimə nə çörəyi verir, nə onu dolandırır. Çox təəssüf. Çətinliklə özünün başını dolandırır, amma ümumi götürəndə isə dövlətlər münasibətləri fərqli yerdən deyək. Və mən qeyd etmək istəyirəm ki, heç bir halda, heç bir uşağın, heç bir körpənin, heç bir dinc ölkənin, dinc xalqın terrora uğramasını təsdiqləmirəm. Bunu da kimsə mənə deyə bilməz. Mən təəssüf edirəm, bəzən rəylərdə məsəl üçün görürsən ki, fərqli yanaşırlar insanlara qarşı, hər kəsin öz fikri var. Öz fikrini açıq-aşkar şəkildə təbii ki, çatdıra bilər. Təbii ki, etik normaları pozmamaq çərçivəsində. Hər kəs bir-birinə ən azından hörmət etməyə bacarmalıdır. Ümumi götürəndə isə mən İsrail məsələsini xüsusi qeyd etdim ki, heç kim bizə deyə bilməz ki, hansısa dövlətin sayəsində mən qazandım, hansısa dövlətin sayəsində. Bugün bizə gəlib iddia edə bilməzlər ki, bu torpaqları siz oturdunuz yerinizə və kimsə sizə peşkəş etdi. O torpaqlar bizim şəhidlərimizin qanı ilə suvarıldı və şəhidlərimizin, qazilərimizin sayəsində, mən qazilərə də canlı şəhidlər deyirəm, o canlı şəhidlərimizin və şəhidlərimizin sayəsində biz öz torpağımızı işğaldan azad etdik. Kimsə mənə durub deyə bilməz ki, Rusiyanın səssizliyi, nə bilim, başqa-başqa dövlətlərin dəstəyi, əlbəttə ki, müharibələr olanda hər hansısa bir dövlətlər mütləq şəkildə bir-birlərinə müttəfiq olurlar. Bunu kimsə dana bilməz ki, hər dövlətdə öz marağı çərçivəsində müttəfiqlik həyata keçirir. Məyər Azərbaycan bölgədə təkcə yalnız başına kənarda dayanıb öz-özünü müdafiə etməlidir ki, dünyanın qanunları var və bütün dövlətlərdə qeyd etdiyim kimi biz Ukraynanı da görürük, Moldovanı görürük, biz Gürcüstanı görürük, ətrafdakı dövlətlərdən danışıram da, Dnestriyanı ərazini danışıram, Cənubi Qafqazdan danışıram, Ermənistandan danışıram. Baxın, Ermənistan belə müharibələrdə özünə müttəfiq seçir. İllərlə onun dəstəkçisi olan, ona himayədarlıq edən Rusiyaya bugün bir növ desək, yan gözlə baxır. Niyə? Düşünür ki, Qərb daha çox onu dəstəkləyəcək, Qərbə inteqrasiya etmək istiqamətində addımlar atır. Amma əsas məsələ ondan ibarətdir ki, biz hər şeyi kənara qoyub, hətta dövlətlərlə müttəfiqliyimiz bir kənara qalsa belə, hansısa dövlətin yancılığını burada heç kim etməsin. Heç kim, mənim üçün əsas məqam nədən ibarət idi? 44 günlük savaşda bizi dəstəkləyən, bizim yanımızda olan, hətta marağından olsa belə, bizim yanımızda dayanan dövlətlər var idi. Bunlardan da biri kimsə dana bilməz ki, İsrail idi, Pakistan idi, Türkiyə qardaşımız da hər zaman bizim yanımızdadır zaten. Amma həmin 44 günlük savaşda 2020-ci 27 sentyabrdan sonra Ermənistan dəstəkləyən Fələstin var idi. Buna rəğmən belə mən yenə də dinc əhalinin terror aktına məruz qalmasının tərəfdarı deyirəm. Çünki dinc əhalinin günahı yoxdur. Dinc insanın günahı yoxdur. Amma çox təəssüflər olsun ki, Məlahət xanım, müharibələrin hamısı ədalətsiz olur. Hücumların hər biri ədalətsiz olur. Və məsələ də bundan ibarətdir ki, kimsə kiminsə üzərində hücum həyata keçirirsə, terror aktı həyata keçirirsə, qazanan həmin dövlətlərin üzərində oyun quran təşkilatlar uduzan,
haqsızlığa məruz qalan, məhv edilən, öldürülənlər, canına qəsd edilənlər isə dinc əhali olur. Ona görə də qeyd edirəm ki, dövlətlər əhalisinin qayğısına ən azından qalmalıdırlar. Köçürmə etməlidir. Görün, neçə müddətdir Qəzza savaşı gedir. Və bütün bunların səbəbi nədir? Hər birinin səbəbi ondan ibarətdir ki, orta dəhliz layihəsi həyata keçiriləcək. Bilirsiniz ki, Rusiyaya qarşı sanksiyalar tətbiq olunub, kommunikasiya xətləri bağlanılıb. Husilər bilirsiniz ki, Qaradənizdə hansı terror aktlarını həyata keçirirlər və qalan dünya üçün ortada kommunikasiya xətlərinin tənzimlənməsi və formalaşdırılması yeganə orta dəhliz layihəsi var. Həmin orta dəhliz layihəsində böyük güc dövlətləri təmizlənmə həyata keçirirlər və bundan da hansısa bir dövlətləri istifadə edirlər. Və çox təəssüflər olsun ki, bu dəhlizin yaranmasında ümumiyyətlə öz böyük layihələrini, planlarını həyata keçirmək istəyən dövlətlərin bir növ desək, hücumlarında canlarından olan sadəcə olaraq dinc əhali olub. Eyni ilə də biz torpaqlarımızı işğaldan azad edəndə bilirsiniz ki, heç bir halda Azərbaycan heç bir qonşusuna, heç bir dövlətə, heç kimə qarşı hücum əməliyyatı həyata keçirməyib. Hətta bizi istəməyən zaman-zaman İran dövləti vardı ki, biz heç vaxt İrana qarşı hər hansı bir ekspedisiyalarda bulunmamışıq. Rusiya, Azərbaycan yeganə dövlətdir demək olar ki, öz sərhədləri ilə, öz şəhərləri ilə, öz əraziləri ilə həmsərhəddidir, doğrudur mu? Amma Azərbaycan nə Rusiyaya qarşı, nə Ermənistana qarşı, nə başqa dövlətlərə qarşı hər hansısa bir hücum siyasəti həyata keçirmək istəmir. Biz 2020-ci ilin 27 sentyabrında əks hücumla onların qarşısına çıxdıq və öz torpaqlarımızı işğaldan azad etdik. Kimlərlə müttəfiqlik etmişiksə, bu çox normal bir haldır. Dünya dövlətləri bir-birlərinə yenə də qeyd etdiyim kimi öz maraqları çərçivəsində birləşə bilərlər. Və bilirsiniz ki, bir zamanlar düşmən olan dövlətlər zaman keçdikcə nəyə şahid oluruq? Dosta çevrilirlər. Bu sadəcə olaraq öz maraqları çərçivəsindədir və böyük dövlətlərin oyununun qurbanı təəssüflər olsun ki, dinc əhali olur.